Deməli, bu sualda bizdən nə istir? Der a tam 7də 3 üstə gəl 4 tam 7də b = 19 tam 7də 1-i. Biz bilirik ki, qarışıq ədədləri toplayanda tam hissə ilə tam hissə toplanılır, kəsr hissə ilə də kəsr hissə toplanılır. İndi 7də 3-ün üstünə gəlib 7də b-ni və alıbdı 7də 1. Və biz bilirik ki, 7-də 3 üstə 7-də b gələndə 7-də 1 verə bilməz. Amma 7-də 3-ün üstünə, 7-də b gələndə ola bilsin ki, alınıb 7-də 8. O 7-də 8-dən tam hissə ayrılıb, yazılıb 1 tam 7-də 1. Yəni o 19 tamın 1 tamı burdan gəlir. 7-də 8-də. Yəni əslində 11-ə yaz bilərik. A tam 7-də 3 üstəyə 4 tam 7də b bərabərdir. 19-u belə yazacam. 18 tam o 1 tamın yerinə 7də 7 yazacam. Özündə də 7də 1 var. O da cəmlənib eləyəcək 7də 8. İndi görürəm ki, a'nın üstünə 4 gələndə a olub 18 7də 3-ün üstünə 7də b gələndə alınıb 7də 8. Məxrəcləri eyni olan kəsrlər toplayanda 7 olduğu kimi qalır, sürətlər cəmlənir. Yəni 3 ilə b-nin cəmi 8-ə bərabər olmalıdır. Burdan alınır ki, b 5-ə bərabərdir. Yuxarıda a ilə 4-ün cəmi 18 olmalıdır. Oradan da alınır ki, a bərabər olmalıdır 14. -də. Bizdən sonda a-b fərqini istəyir. Yəni 14-dən 5 çıxanda qalar 9.